Azərbaycanda iyunun 5-də gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək, cənub küləyi əsəcək. Havanın temperaturu gecə 20-23 dərəcə isti, gündüz 31-36 dərəcə isti. Bakıda gecə 20-22, gündüz 33-35 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əksər rayonlarda əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22 dərəcə isti, gündüz 34-39 dərəcə isti. Dağlarda gecə 11-16, gündüz 20-25 dərəcə isti olacaq.